Babək, Şahbuz, Kəngərli 39.217 nəfər 82-dən %36%. 4 sayılı Naxçıvan şəhər 38.800 nəfər 82-dən %5%. 5 sayılı Babək, Naxçıvan, Culfa 39.417 nəfər 82-dən %4%. 6 sayılı Ordubad, Culfa 37.920 nəfər 81-dən %14%. 7 sayılı Səbail 39.786 nəfər 70-dən %61%. 8 sayılı Binəqədi 1-ci 42.077 nəfər 82-dən %93%. 9 sayılı Binəqədi 2-ci 41.814 nəfər 82-dən %51%. 10 sayılı Binəqədi 3-cü 43.577 nəfər 83-dən %30%. 11 sayılı Binəqədi Qaradağ 45.695 nəfər 79-dan %82%. 12 sayılı Xəzər 1-ci 38.400 nəfər 79.5%. 13 sayılı Xəzər 2-ci 43.776 nəfər 78.42%. 14 sayılı Xəzər Pirallahı 46.057 nəfər 81.17%. 15 sayılı Yasamal 1-ci 45.299 nəfər 83.36%. 16 sayılı Yasamal 2-ci 40.836 nəfər 76%. 17 sayılı Yasamal 3-cü 39.836 nəfər 76.55%. 18 sayılı Nərimanov Nizami Binəqədi 40.713 nəfər 72.6%. 19 sayılı Nərimanov 1-ci 32.864 nəfər 59.8%. 20 sayılı Nərimanov 2-ci 33.744 nəfər 67.87%. 21 sayılı Nəsimi Binəqədi 32.113 nəfər 66.3%. 22 sayılı Nəsimi Yasamal 40.783 nəfər 77.94%. 23 sayılı Nəsimi Səbail 35.441 nəfər 71.37%. 24 sayılı Nizami 1-ci 33.669 nəfər 67.44%. 25 sayılı Nizami 2-ci 33.061 nəfər 68.67%. 26 sayılı Sabunçu 1-ci 37.614 nəfər 71%. 27 sayılı Sabunçu 2-ci 36.211 nəfər 68.21%. 28 sayılı Sabunçu 3-cü 32.909 nəfər 66.4%. 29 sayılı Sabunçu 4-cü 39.055 nəfər 69.36%. 30 sayılı Suraxanı 1-ci 36.238 nəfər 68.43%. 31 sayılı Suraxanı 2-ci 35.217 nəfər 69.2%. 32 sayılı Suraxanı 3-cü 37.029 nəfər 68.48%. 33 sayılı Xətai 1-ci 35.089 nəfər 71.41%. 34 sayılı Xətai 2-ci 34.150 nəfər 67.66%. 35 sayılı Xətai 3-cü 39.481 nəfər 71.92%. 36 sayılı Xətai Suraxanı 34.286 nəfər 68.51%. 37 sayılı Qaradağ 46.080 nəfər 76.83%. 38 sayılı Gəncə 1-ci 40.220 nəfər 74.7%. 39 sayılı Gəncə 2-ci 38.553 nəfər 75.64%. 40 sayılı Gəncə 3-cü 40.559 nəfər 74.35%. 41 sayılı Gəncə Samux Göranboy 38.254 nəfər 75.32%. 42 sayılı Sumqayıt 1-ci 38.995 nəfər 77.8%. 43 sayılı Sumqayıt 2-ci 38.834 nəfər 78.82%. 44 sayılı Sumqayıt 3-cü 39.658 nəfər 78.5%. 45 sayılı Sumqayıt 4-cü 39.417 nəfər 76.6%. 46 sayılı Sumqayıt 5-ci 40.120 nəfər 75.61%. 47 sayılı Sumqayıt Abşeron Qaradağ
42.168 nəfər 76.3%. 48 sayılı Abşeron 1-ci 40.584 nəfər 80.51%. 49 sayılı Abşeron 2-ci 38.852 nəfər 78.39%. 50 sayılı Abşeron 3-cü 41.766 nəfər 77.44%. 51 sayılı Şirvan 39.892 nəfər 74.4%. 52 sayılı Yevlax 41.118 nəfər 75.25%. 53 sayılı Yevlax Mingəçevir 42.223 nəfər 80.74%. 54 sayılı Mingəçevir 37.799 nəfər 73.5%. 55 sayılı Siyazən Quba Xızı 40.162 nəfər 78.74%. 56 sayılı Şabran Xaçmaz 34.088 nəfər 78.33%. 57 sayılı Xaçmaz Şəhər 38.338 nəfər 77.93%. 58 sayılı Xaçmaz Kənd 37.817 nəfər 78.73%. 59 sayılı Quba 40.283 nəfər 79.6%. 60 sayılı Quba Qusar 41.392 nəfər 78.88%. 61 sayılı Qusar 42.056 nəfər 78.18%. 62 sayılı Kürdəmir 40.484 nəfər 74.52%. 63 sayılı Hacı Qabul Kürdəmir 41.919 nəfər 81.63%. 64 sayılı Salyan 40.356 nəfər 77.51%. 65 sayılı Salyan Biləsuvar Neftçala 40.962 nəfər 78.48%. 66 sayılı Saatlı 39.413 nəfər 77.48%. 67 sayılı Sabirabad 41.810 nəfər 77.51%. 68 sayılı Sabirabad Şirvan 41.973 nəfər 79.12%. 69 sayılı Biləsuvar 42.322 nəfər 79.11%. 70 sayılı Neftçala 39.937 nəfər 77.5%. 71 sayılı Cəlilabad şəhər 40.324 nəfər 78.53%. 72 sayılı Cəlilabad kənd 37.366 nəfər 78.5%. 73 sayılı Masallı Cəlilabad 41.402 nəfər 78.44%. 74 sayılı Masallı 38.890 nəfər 78.92%. 75 sayılı Yardımlı Masallı 40.144 nəfər 80.32%. 76 sayılı Lənkəran Masallı 38.204 nəfər 79.19%. 77 sayılı Lənkəran şəhər 38.857 nəfər 79.11%. 78 sayılı Lənkəran kənd 38.722 nəfər 79.47%. 79 sayılı Astara 38.534 nəfər 79.5%. 80 sayılı Lerik Astara 37.432 nəfər 79.27%. 81 sayılı İmişli 38.913 nəfər 77.5%. 82 sayılı İmişli Saatlı 38.114 nəfər 77.9%. 83 sayılı Beyləqan 44.027 nəfər 78.56%. 84 sayılı Füzuli 42.479 nəfər 78%. 85 sayılı Füzuli Ağcabədi 42.526 nəfər 78.59%. 86 sayılı Ağcabədi 43.835 nəfər 79.6%. 87 sayılı Qobustan Şamaxı İsmayıllı 38.503 nəfər 77.18%. 88 sayılı Şamaxı 39.973 nəfər 77.53%. 89 sayılı İsmayıllı 39.179 nəfər 77.53%. 90 sayılı Aksu 40.561 nəfər 77.76%.
91 sayılı Göyçay 38763 nəfər 75.5%. 92 sayılı Göyçay Ağdaş 38984 nəfər 73.83%. 93 sayılı Ağdaş 39613 nəfər 75.32%. 94 sayılı Ucar 41160 nəfər 77.86%. 95 sayılı Zərdab Kürdəmir Ucar 41326 nəfər 77.7%. 96 sayılı Göranboy 41385 nəfər 78.63%. 97 sayılı Tərtər Göranboy 97 sayılı Tərtər Naftalan Göranboy 42758 nəfər 77.39%. 98 sayılı Bərdə Tərtər 40873 nəfər 77.63%. 99 sayılı Bərdə 41100 nəfər 77.95%. 100 sayılı Göygöl, Daşkəsən, Kəlbəcər 40412 nəfər 75.15%. 101 sayılı Samux Şəmkir 42578 nəfər 78.5%. 102 sayılı Şəmkir şəhər 42150 nəfər 77.11%. 103 sayılı Şəmkir kənd 44034 nəfər 78.81%. 104 sayılı Gədəbəy 35834 nəfər 75.3%. 105 sayılı Tovuz Gədəbəy 40438 nəfər 75.25%. 106 sayılı Tovuz 36630 nəfər 76.72%. 107 sayılı Tovuz Qazaq Axstafa 38510 nəfər 77.68%. 108 sayılı Axstafa 36905 nəfər 77.61%. 109 sayılı Qazaq 38546 nəfər 77.98%. 110 sayılı Balakən 37969 nəfər 77.15%. 111 sayılı Zaqatala Balakən 39660 nəfər 77.25%. 112 sayılı Zaqatala 39397 nəfər 78.15%. 113 sayılı Qax Şəki 41999 nəfər 77.3%. 114 sayılı Şəki şəhər 41053 nəfər 75.52%. 115 sayılı Şəki kənd 42331 nəfər 77.48%. 116 sayılı Qəbələ 41647 nəfər 77.51%. 117 sayılı Oğuz Qəbələ Şəki 42016 nəfər 77.8%. 118 sayılı Ağdam şəhər 45719 nəfər 78.64%. 119 sayılı Ağdam kənd 42559 nəfər 48.25%. 120 sayılı Cəbrail Qubadlı 43196 nəfər 76.55%. 121 sayılı Laçın 50501 nəfər 79.7%. 122 sayılı Xankəndi 6500 nəfər 83.28%. 123 sayılı Kəlbəcər 48895 nəfər 80.157%. 124 sayılı Şuşa Ağdam Xocalı Xocavənd 49729 nəfər 79.58%. 125 sayılı Zəngilan Qubadlı 48245 nəfər 78.86%. Ölkə üzrə seçicilərimizin 4.971.032 nəfəri artıq səs vermədə iştirak etmişdilər. Bu da ölkə üzrə 76.73% təşkil edir. Diqqətinizə görə təşəkkür edirəm.